Bugündən Şamaxıda ikinci üzüm və şərab festivalı başlayır. Festival rayonun Meysəri kəndində təşkil olunub. İki gün davam edəcək festivalda iştirakçıları nələr gözləyir? Bu barədə ətraflı əməkdaşımız Ayşən Cümşüdova birbaşa bağlantıda məlumat verəcək. Hər vaxtın xeyir Ayşən, festivalda nələr nəzərdə tutulub? Buyur, söz səndədir. Salam, hər vaxtınız xeyir olsun. Şamaxıdan salamlayırıq sizi. Burada çox gözəl bir bayram əhval ruhiyyəsi var. Əlbəttə ki, 4 illik fasilədən sonra artıq Şamaxıda ikinci dəfə üzüm və şərab festivalından start verildi. Elə göründüyü kimi kadrlardan da artıq burada çeşid və çeşid dövmə-döv şəraplar təqdim olunur. Bəs bura gələn həm yerli qonaqlara, həm də xarici qonaqlara 4 illik bir fasilə burada özünü çox gözəl göstərir ki, çünki artıq əvvəlki ildən daha çox burada insan axını var. Həm qeyd etdiyimiz kimi xarici qonaqlar, həm də yerli qonaqlar, həm də ki burada müxtəlif bölgələrimizdən müxtəlif şərab növləri görmək olur. Əlbəttə ki bunun əsas səbəbi məqsədi yerli üzüm və şərab istehsalının təşviqi, şərab məhsullarının ixrac potensialının artırılması, Azərbaycanda üzümçülük və şərab istehsalı tarixinin və bu sahədə görülən işlərin geniş ictimaiyyətə çatdırılmasıdır. Hazırda isə məhz bu stendin qabağında dayanmağımızın da bir məqsədi var. Çünki uzun bir fasilədən sonra həm üzüm və şərab festivalı ikinci dəfə keçirilir, həm də bu Xındoqni şərabının da bir əhəmiyyəti var. Bunun əsas əhəmiyyətini isə bizə Günar Mustafayevə məlumat verəcək. Günar Mustafayeva Turizm Agentliyinin mətbuat katibidir. Xoş gördüksü Günar xanım. Məhz biz niyə burada Xındoqninin qarşısında dayanmışıq? İkinci üzüm və şərab festivalının ən önəmli məqamlarından biri məhz Xındoqni şərablarının təqdimatıdır. Çünki uzun illərdən sonra ilk dəfə olaraq Tuğda Xındoqni sortundan alınmış üzümlərdən hazırlanmış şərablar təqdim edirik. Bildiyimiz kimi Xındoqni Azərbaycanın ən qədim, qiymətli yerli üzüm sortu hesab olunur. Hələ Sovet dövründə 80-ci illərdə ölkəmizə bu üzüm bağları 4,1% təşkil edirdi ümumi üzüm bağlarının. Qarabağda becərilən üzüm bağlarının isə 85-90%-ini məhz Xındoqni sortu təşkil edirdi. Xındoqni sortundan çox keyfiyyətli qırmızı və çəhrayı şərablar alınır. Ümid edirik ki, uzun illərdən sonra bərpa olunan Xındoqni Azərbaycanın milli brendinə çevrilərək tezliklə dünya bazarına çıxacaq. Çox sağ olun Günar xanım, təşəkkür edirik. Bəli, Günar xanımın da qeyd etdiyi kimi Tuğ kəndində uzun illərdən sonra artıq ilk dəfə bu festivalda Xındoqni şərab növü də insanlara təqdim olunur. Operatorun Bağır Kərimovdan xahiş edirəm, biraz ətrafı göstərək. Bura şərab, üzüm və şərab festivalına olan marağı sizin təqdim edək. Bəli, bu festivala artıq dünyanın dörd bir yanından xarici qonaqlar, yerli qonaqlar böyük bir maraq göstərir. Bölgələrimizdən növ və növ, çeşid və çeşid şaraplar burada onlara təqdim olunur. Bəli, hələ ki bizim üzüm və şərab festivalından sizə təqdim etmək istədiklərimiz bu qədərdir. Qarşıdakı buraxılışlarımızda festivaldan daha əyləncəli, daha maraqlı görüntüləri sizlərə təqdim edəcəyik. Buyurun, söz yenidən sizlədir. Təşəkkür edirəm Ayşən ətraflı məlumat üçün. Bəli, bölgələrimiz maraqlı festivallar.